Mən Səfər Nailə, Dursun qızı, Cəbrayıl rayonunda anadan olmuşam. Oradan Ağdama ailə qurub Ağdama gəlmişəm. Yoldaşım Səfərov Ərdəzində ailə qurmuş. 5 dənə övladımız olur. 5 övladdan sonra erməni müharibəsi düşüb, biz oradan qaçmışıq. Məcburi köçkün. Məcbur köçkün kimi qaçmışıq. 2-3 il Mingəçevirdə yaşamışıq məktəbdə. 3 ildən sonra dolanışımız çox pis vəziyyətdə olub. Gəlmişik Bakıya, köçmüşük Bakıya. Bakıda 2 ildə kirayada qalmışam. 2 ildən sonra gəlmişəm bu 206 bağçada məskunlaşmışam. Uşaqlarımı əskəri yola salmışam. Heç birisini gizlətməmişəm. Bir ana kimi 5 dənə uşağımı əskəri yola salmışam. Hamısı sağ salamat gəlib. Böyük oğlum vətən müharibəsində iştirak eləyib. Veterandır. O da Sabunçuda 7 nömrəli bağçada yaşayır. Pis vəziyyətdədir o da yaşamalı. İndi o ayrıdır, o məndən ayrıdır. Amma burada 4 uşağımı, 3-ünü evləndirmişəm. 3-ünün də hamısının ailəsi ayrı, uşaq ayrı. İkinci oğlumu mühafizəti verirlər, onu ayrıqlar üstümdən. O köçür. Amma bu 2 dənə uşağımı mənim üstümə yazırlar. Bu 2 uşağımın, Səfərov Nəsiminin 3 dənə uşağı var. 3 uşağının biri əlildir, gözdən əlildir, ya anadan gəlmə əlildir. O müfəqqəti olaraq qaynının evinə köçdü, yaşayışımız pis olduğuna görə, yerimiz dar olduğuna görə köçdü qaynının evinə. Qaynın da sonra yaşayış yeri pis olduğuna təmirə verdi. Təmirdən sonra dedi, qardaş, sən get ta ana, ata yanına, ta burada qalma. O müfəqqəti olaraq buradan kommunal sayacın, orada ödəməkdən ötəri çıxartda, barda orada ödəyirdi. Ki onun da vəziyyəti pis edib. Onun bankları borcu çox idi, nə ödəyə bilmirdi o adam, onu qaynı. Ona görə bu apardı, orada onun kommunal xərcini ödədi, özünün ki. Onun yox, özünün. Özünün kommunal xərcini orada ödədi, müfəqqəti yaşadı orada. İndi oradan çıxıb gəlib yanıma, indi ailə vəziyyətimiz pisdir. Səfərov Mahir, bir uşağı var, ev ayrı, heç ayrı, köç ayrı, hər bir şey ayrıdır. Hər bir şey ayrıdır, kınışqasından hər bir şey ayrılır. Kağızı da var burada, onu da gətirib mənim üstümə yazıblar. İndi mən bu 3 uşağı, 25 yaşında subay oğlum nişanlı, bu 3 uşağı mən bir dənə malzumətdən hara yerləşdirəm? Mən çox xahiş edirəm, çox Mehriban Əliyevdən xahiş edirəm. Mənim bu işimə baxsın, heç olmasa o bütün uşaq, əlil uşaqların qayğısına qalır. Heç olmasa o əlil uşağın qayğısına qalsın, onu evsiz qoymasın. O balamı da heç olmasa, o iki balama ayrıca bir malumcət versinlər ki, onlar da birə basın. Mən qaşqıram, haradan gəlmişəm? Mən də Azərbaycanda yaşayıram. Mən də Azərbaycanam. Yerli deyiləm ki, mən evimi, eşiyimi töküb gəlmişəm bura. Pis vəziyyətdə yaşayıram. Yoldaşım fəhlədir, özüm fəhləyəm. Gəlsin mənim yaşayış yerimə, vəziyyətimə baxsın. Bəs mən 3 uşaq bunun, 2 uşaq onun, bir subayım, yoldaşım özüm. 2 dənə otaqda biz necə yerləşək? Mən onu ilə nə alım, nə bunları böyülüm. Bəs mən də Azərbaycanlıyam. Mən də bir ana kimi ondan çox xahiş eləyirəm. Mənim bu işimə baxsınlar. Çox xahiş eləyirəm.